Hər zaman baxımlı olmalıyam, gənc qalmalıyam, sağlam olmalıyam. Uşaqlıqdan özümə bu proqramı verirdim, bu yolla gedirdim, bunu deməklə deyil, ona əməl edirdim. Hər gün idman edirdim. Saçımdan tutmuş əllərimə qədər qulluq edirdim. Bu da sistem halını aldı. Böyüyəndə isə deyirdim, kim yaxşı paltar tikir tapmalıyam. Gedirdim dərzilərə paltarlar tikdirirdim. Bu sözləri xalq artisti Mələk xanım Əyyubova gün ortası proqramında deyib. Xanəndə baxım sirlərindən danışıb. O bildirib ki, hər getdiyi yerə ayrı libas tikdirib, manikür etdirir. Sonra düşündüm ki, hazır paltar alsam kimdəsə ola bilər. El məclislərinə gedirəm, geyindiyimdən kimdəsə görərəm. Ona görə də tikdirirdim, hər şeyə təmiz, vasvası yanaşıram. Evdəkilər bezib. Zəng edirlər ki, sabah efirə gələ bilərsiz. Deyirəm, yox, hazır deyiləm. Məni efirə ən azından bir həftə əvvəl çağırmalısınız. Mənim ruhum, beynim ona köklənməlidir. Başlayıram verilişlə yaşamağa, necə görünəcəm, nə geyinəcəm. Deyirəm, bunu geyinmişəm, sonda yenisini hazırlatdırıram. Geyimə uyğun manikür, makyaj olmalıdır. Bahalı paltar geyinib getmək şərt deyil. Elə sadə paltar geyinə bilərsən ki, ona uyğun saç, makyaj, aksesuar olmalıdır. Son vaxtlar sərbəstliyim əlimdən alınıb. Qızım Nəzrinidir. İndi hara gedirəm, Nəzrini çağırıram. Yoldaşım da evdən çıxanda çağırır ki, Nəzrin gəl gör necədir. Əskiklik yoxdur.